Selamun aleyküm kardeşler. Bu bizim nəticə üçün baş verdi. Nətər lazımdır, işlədi. Güzələr çıxdı. Hər şey gözəldi inşallah. Qazi muhtaları, ödək muhtaları, hər şey yerləşir. Dolub, işləyir. Gözə saat 2 nətər lazımdır inşallah. Bu da olardan çıxar. Yəni, işləyir, nə qədər lazımdır, istitanədən çeşdi, yoxlayışdan çeşdi. Yaxşıq, inşallah, gözəldi. İndi çıxacaq ödəklər, qazlar. İnşallah, bunlarda çıxana çəkədən şey gəlir, qovarıq, buxarıq, gözək, nətəlir. Franceski brolerdi, Baysovskidi, ördəklərdi, səssiz, ağ ördək, Pekinski. Valla, o da 3 dənə sonra da qaz var. Bunlar Baysovskilərdi, yəni bu qışın xoğuzlar. Mən Asparodar da. Bu qatar qardaşlar, biraz dəyişir, nə oldu inkubatorda. Oraya klapan qoyduk. Ventilatorunu dəyişdim. Çünki hava filtrəsi ucuzu çatmadı, çəhərin istisini boşaltmaya. 2 saatdən bir bunun için havasını dəyişir avtomatik. Ona da ucuzu çatmadı, dəyişə bilmirdi. İndi şükür Allah'a hər şey yaxşı işləyir. Bir klapanda düz axıra qoydu oraya. Orada çox səhərindən. Yəni, bir də kipkinlik qoymuşam buraya suyu qaynatmaq için. Ki ördək qazlara, ördəklərə lajınız çox lazımdır. Bu 65 toqdan ötəyədir. İndi ördəklər çıxana yaxın 80-90 olasıdır inşallah. Onda o pitamlik qoxsanı eləyir, orografı qoyur. O düzəldirdim, həll eləyir işir. İnşallah məsələn usta gənə qanlı davam edərik. Artırarız, ördəklər çıxanda baxarız, görək nə olacaq. Salamun aleykum, rəhmətullah, rəhmətullah, rəhmətullah.